İnternetə o qədər aludə olmuşuq ki, evdəki modemi də fasiləsiz işlədirik. Yəqin ki, nadir hallarda kimsə yatarkən ya da evdən çıxanda cihazı söndürür. Ancaq bunun ciddi fəsadlara səbəb ola biləcəyini bəlkə də çoxumuz bilmirik. Modemi fasiləsiz işlək vəziyyətdə saxlamağın nəticəsi bəzən böyük faciə də ola bilər. Ötən gün Biləsuvar rayonu Şamil Şərifzadə küçəsində yerləşən mənzildə başlayan yanğın yaşlı qadının ölümü ilə nəticələndi. Məlum oldu ki, faciəyə evdəki Wi-Fi modeminin partlaması səbəb olub. Fasiləsiz işlək vəziyyətdə olan aparat bir ailə faciəsi ilə nəticələndi. Bu fakt əslində hər birimiz üçün ciddi siqnaldır. Yəqin ki, evdən çıxarkən ya da axşam yatarkən modemi söndürmək demək olar ki, heç birimizin ağlına gəlmir. Ancaq necə deyərlər? Ağla gəlməyən başa gələr. Təəssüf ki, kiçik bir aparat insan itkisi qədər böyük bir faciə ilə nəticələnir. Evdən çıxarkən modemi söndürürsünüz? Yox, söndürmürük. Bu yanğına səbəb ola bilər? Cüz ehtimal var. Çünki zəif elektrik axını var deyə düşünürəm ona görə. Çatdım yadıma gəlmir. Yəni taxılı qalır da, yəni hər gün taxılı olur. Çıxartmağa məncə ehtiyac yoxdur. Modemi söndürürsünüz ümumiyyətlə? Xeyr, niyə söndürək? Çünki istifadə olunur. Düşünmürsünüz ki, bu yanğına səbəb ola bilər? Yanğına səbəb olmağını bilmirəm. Evdən çıxarkən modemi söndürürsünüz? Xeyr. Səbəb? Yatdan çıxır elə qalır. Düşünmürsünüz ki, bu yanğına səbəb ola bilər? Yox, yox. Mütəxəssislər deyir ki, modem daimi işləy vəziyyətdə qalanda cihazda istilik ayırmaları baş verir. Bu isə cihazın qısa zamanda sıradan çıxmasına, nəticədə yanğına gətirib çıxara bilər. İnsanlarımız modemin deyək ki, aşağı voltajda və yaxud aşağı gərginlikdə olduğunu düşünürlər. Partlama, yanma hər hansı bir xoşa gəlmə hadisəsi olmayacaq. Əslində bu, yəni düzgün fikir deyil. Adaptorda hər hansı bir belə deyək nasazlıq olarsa, bu artıq həmin o modemdə əks təsir göstərə bilər. Yəni bütün modemlərdən baxmayaraq ki, bu orijinal modemdir, yenə də biz ehtiyatımızı əlimizdən yerə qoymalı deyilik və evi tərk etdiyimiz təqdirdə modemlər də daxil olmaqla bütün elektrik şəbəkəsini cərəyandan ayırmalıyıq. Modemi fasiləsiz işlətmək internetin zəifləməsinə də səbəb olur. İstənilən halda cihazın daimi işləy vəziyyətdə olması təhlükədir. Həm həyatımız, həm də cibimiz üçün. Məhəmməd Hacızadə, Allahverdi Allahverdiyev, Ələkbər Baxşıyev, ATV Xəbər.